Bəli, yəni bu rəsim əsərlərini rəssamlar satırlar, pulu isə məhz göndərirlər silahlı qüvvələrin yardım fonduna. Bu proses nə cür gedir? Gəlin birlikdə izləyək. Bugün Azərbaycan müasir tariximizin ən şanlı günlərini yaşayır. İndi hər kəs bir amal ətrafında birləşib. Ordumuzun zəfərlərinə dəstək olmaq. Dövlət Rəsm Qalereyasında təşkil olunan aksiyada rəssamlar silahlı qüvvələrə yardım fonduna öz töhfələrini verirlər. Aksiya çərçivəsində rəsm əsərləri virtual sərgidə satışa çıxarılır. Rəssamlar da bu cür öz dəstəklərini bizim ordumuza, bizim vətənimizə göstərməyə çalışır. Sərgidə istənilən rəssamlar həm həvəskarlar, həm peşəkarlar öz əsərləri ilə müraciət edib qoşula bilər. Satılan əsərlərin verilən məbləğ yerindəcə silahlı qüvvələrin yardım fonuna köçürülür və qəbzi insanlarla, izləyicilərlə paylaşılır, bölüşülür. Əsərləri qiyməti simvolik olaraq qoymuşuq, çox yuxarı qoymamışıq ki, hər kəs ala bilsin, hər kəs alıcılar da rəssamlar bir yerdə öz töhfəsini verə bilsin. 50, 100, 150, 200, 250 manatlar olur. Bir neçə əsər satılıb, kifayət qədər ən yüksək məbləğdə satılıb. Əsərlərin qəbulu da karantin qaydalarına uyğun olaraq internet vasitəsilə həyata keçirilir. Rəssamlar öz əsərlərini platformanın poçt ünvanına göndərirlər. Layihə elan olunduqdan sonra rəssamlar böyük say qismi ilə qoşulmağa başladılar. 50-yə yaxın demək olar rəssamlar qoşulub, 100-ə yaxın əsərlər təqdim ediblər. Əsasən Qarabağ mövzusunda, vətən mövzusunda, eyni zamanda birliyimizi nümayiş etdirən mövzularda təqdim olunmuşdur və hal-hazırda onlayn satış platformamız aktivdir. Əsərlərin belə deyək, qəbulu, qeydiyyatı davam edir. Mövzular içərisində eyni zamanda sərbəst mövzuda rəsmlər də öz yerini alır. Hər bir fırça ustası vətən sevgisini, torpaq məhəbbətini, ordumuzun qalibiyyətini rənglərin dili ilə ifadə edib. Rəssamlar qürur duyur, əsgəri ilə fəxr edirlər. Bu layihəni mən internet vasitəsilə gördüm. Mən də iştirak eləmək istədim Orduya Dəstək layihəsində. İki rəsm əsərimlə burada iştirak eləmişəm. Yəni, iki ən sevdiyim rəsm əsərimi təqdim eləmişəm. Fikirləşirəm ki, yəni, hər sahənin peşəkarı, yəni ki, orduya dəstək üçün nəsə bir addım atmalıdır. Qarabağ uğrunda gedən döyüşlər zamanı xalqımızın nümayiş etdirdiyi birlik Azərbaycanı böyük zəfərlərə aparır. Bugün vətən sevgisi həm ərazi bütövlüyümüzü, həm də tarixi ədaləti bərpa edir. Hər gün isə bir qələbənin rəsmi çəkilir. Günel İlqar, Ayxan Kərimli, Telesəhər.